Hər vaxtınız xeyir, Real intervyudasız. Dünyanın 130 ölkəsindən 2700-dən artıq tanınmış şəxsin, həmçinin 52 dövlət və hökumət başçısının iştirak etdiyi Davos Dünya İqtisadi Forumunda Prezident İlham Əliyev çıxış edib. Mövzunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı ilə müzakirə edəcək. Vüsal mənim xoş gəlmişsiniz. Axşamınız xeyir. Vüsal Bey, Prezident İlham Əliyev forum çərçivəsində Avrasiya Orta Dəhlizi yoldan magistrala panel müzakirəsində iştirak etdi və panel müzakirələrini siz də dinlədiniz. Orta Dəhlizin üstünlükləri nədir və Azərbaycan üçün əhəmiyyəti nə dərəcədədir? Orta Dəhlizin əhəmiyyətini tam izah etmək üçün mənə elə gəlir ki, Avrasiyanın nəqliyyat landşafına bir qədər diqqət yetirsək kifayət edir. Belə ki, Çinin təşəbbüsü ilə bildiyiniz kimi, bir kəmər, bir yol ideyası hal-hazırda həyata keçirilir və bu 60-dan çox ölkəni əhatə etməklə dünya iqtisadiyyatının təxminən 40%-ni əhatə edir. Və bir kəmər, bir yol təsəvvür edin ki, çox şaxələnib. Yəni, bir xət, hətta onlar ona buzlu ipək yolu deyirlər, Arktik okeanın üzərindəndir. Digər yol Mongolistanın və Rusiyanın üzərindəndir. Trans deməli, Qazaxıstan yolu var, Çindən Avropaya gedən. Eyni zamanda Çindən Singapura gedən, Çindən Hindistana gedən, Çindən Pakistana gedən yol var. Və bir də ki, bu yolların içərisində bir də yol, deməli, Çindən Orta Asiya Xəzəri keçməklə, Cənubi Qafqaz, o cümlədən Azərbaycan üzərinə keçməklə Avropaya istiqamətlənən yoldur. Və nəzərə alın ki, hələ bunun alternativi olaraq dəniz yolu da var. Və bu Çinin yanaşmasıdır. Materikin əks hissəsində Avropanın özünün yanaşması var. Avropa, bildiyiniz kimi, vaxtı ilə Traseka layihəsini ortaya qoymuşdu və yeri gəlmişkən, ümumiyyətlə, Böyük İpək yolunun yenidən canlanması məhz 1998-ci ildə Ulu Öndər Heydər Əliyevin Bakıda keçirdiyi məşhur o konferans, İpək yolu konferansı ilə baş tutmuşdu. Və Şimalın özünün münasibəti var, Rusiyanın, Cənubun, İranın özünün münasibəti var. Təsəvvür edin ki, belə bir çox rəngarəng mozaikada bir də var orta yol, orta dəhliz, belə deyək ki, ifadəsi və bu orta dəhlizin güclənməsi bu baxımdan çox əhəmiyyətlidir və əhəmiyyətini də icazənizlə mən izah edim. Deməli, birinci növbədə orta dəhliz hal-hazırda şimal dəhlizi, hansı ki, bu da deməli, torpaq üzərindən keçən yoluydu, 2000 kilometr qısadır. Və 2000 kilometr qısa olmaqla, əlbəttə, orta dəhlizin artıq, belə deyək ki, iqtisadi səmərəsi üzə çıxır. Çünki həm vaxt nöqtəyi nəzərdən, həm sərf olunan yanacaq nöqtəyi nəzərdən, həm, belə deyək ki, temperatur fərqi yeri gəlmişkən, şimalda tamamilə bu kəskin temperatur fərqləri olur. Bu nöqtəyi nəzərdən orta dəhlizin bir üstünlüyü var. Eyni zamanda orta dəhliz həm də cənubda bu maritime option deyirlər, yəni Çindən, belə deyək ki, Malakka boğazından keçməklə Avropaya istiqamətlənən okean yoluna müqayisədə də kifayət qədər qısadır. Bircə müqayisəni deyim ki, okeanla Çindən Avropaya təxminən bir 35-40 gün olduğu halda orta dəhlizlə bu 15-20 gün, deməli, təxminən bir 2 dəfə, 3 dəfə daha az vaxt sərf olunur. Və bu, orta dəhlizin əsas üstünlüyüdür, yəni, necə deyim, daha qısa olması nöqtəyi nəzərdən. Amma İndi daha bir üstünlüyü ortaya çıxıb və bu da Rusiya-Ukrayna müharibəsindən sonra və eyni zamanda Süveyş kanalında bildiyiniz kimi təxminən bir 2 il bundan qabaq hadisədən sonraki Süveyş kanalı qapandı. Bəli, qapanmışdı. Və bundan sonra orta dəhlizin daha bir əhəmiyyəti təhlükəsizlik nöqtəyi nəzərindən meydana çıxıb. Yəni, təksiyə onun coğrafi iqtisadi üstünlüyü yox, həm də təhlükəsizlik nöqtəyi nəzərindən üstünlüyü və indiki geopolitik məkanda həm Çin, Cənub-Şərqi Asiya, həm də ki, Avropa üçün daha məqbul olması üstünlüyü meydana çıxır. Və bu üstünlüklər gətirib ona çıxarıb ki, bugün Davosda müzakirə predmeti belədir. Bu adı belə qoyublar ki, Avrasiyanın orta dəhlizi, iki nöqtə çığırdan magistrala doğru. Yəni, təsəvvür edin ki, artıq dünyanın əsas müzakirə platforması olan Davos platforması, hansı ki, hər mövzunu yaxına buraxmır və mən sizə deyim ki, orada ümumiyyətlə coğrafi kriteriyaların əsasında müzakirələr çox azdır. Daha çox ümumi müzakirələr var. Deyək ki, enerji, ərzaq təhlükəsliyi, texnoloji
meseleler, makroiqtisadi meseleler vesaire. Çox nadir hallarda olur ki, coğrafi belə deyək ki, kriteriyalar əsasında formalaşan, deyək ki, Avrasiyanın orta dəhlizi kimi belə deyək ki, mövzular təqdim olunur və bu baxımdan mən düşünürəm ki, bu kifayət qədər əhəmiyyətlidir. Azərbaycana hansı gəlirləri gətirəcək orta dəhliz və Azərbaycan iqtisadiyyatı bundan nə udacaq? Biz orta dəhlizdə əslində qalsa, bax, bu panel müzakirədə də cənab prezident bunu xüsusi qeyd elədi, bir tranzit marşrutu kimi baxmırıq. Orta dəhliz sözün əsl mənasında dəhlizdir və bir qədər də mən deyərdim ki, genişləndirsək, bu regional dəyər zənciridir. Və bu baxımdan əlbəttə orta dəhlizin yaranmasının Azərbaycana birinci gətirdiyi xeyir ondan ibarətdir ki, Azərbaycanın vaxtı ilə qurduğu infrastruktur hal-hazırda çox vacib bir infrastruktura çevrilir. Çünki orta dəhlizin indiki əhəmiyyətli mərhələsinə qədər Azərbaycan artıq 19 min kilometr avtomobil yolu çəkmişdi, 1400 kilometr dəmir yolu çəkmişdi, 8 aeroport tikilib, bilirsiniz ki, Laçındakı aeroportla 9-cu beynəlxalq aeroportu təhvil vermək üzrədir. Bakı Dəniz Beynəlxalq Ticarət Limanı, hansı ki 15 milyon ton gücünlə təqdim olunmuşdur və bunun 25 milyon tona çatdırılması planlaşdırılır. Bakı-Tiblisi-Qars dəmir yolu xətti çəkilmişdir və bütün bax, bu infrastruktur orta dəhlizin indiki əhəmiyyətindən çox-çox əvvəllər həyata keçirilmişdir. Və indi bu infrastrukturun boş dayanması yox, əksinə dolması və gələcəkdə daha da genişlənməsi ehtiyacı yaranır. Təkcə bir faktı mən sizə deyim ki, 2022-ci ildə orta dəhlizlə daşınan yüklər 3,2 milyon ton, metrik tona çatmışdır. Bu, ondan əvvəlkinlə müqayisədə 6 dəfə çoxdur. Azərbaycan üçün 75% orta dəhlizlə daşınan tranzit yüklərinin həcmi artmışdır. Amma bu Azərbaycan üçün belə deyək ki, yekun deyil. Əlbəttə ki, biz orada tranzitdən qazanırıq, çünki tariflər var və s. Yeni iş yerləri yaradır. Amma bu Azərbaycan üçün belə deyək ki, yekun deyil. Çünki biz orta dəhlizə dediyim kimi regional dəyər zənciri kimi baxırıq. Məsələn, cənab prezident də paneldə qeyd elədi, yaxın vaxtlarda ələt iqtisadi zonasının təhvil verilməsi, yəni istifadəyə başlaması planlaşdırılır. Gözlənilən odur ki, biz Orta Asiyadan gətirilən, deyək ki, xam malı və yaxud da yarım fabrikatı müəyyən dərəcədə emal edib, orta məhsul və yaxud da son məhsula çevirməklə Avropa bazarlarına çıxarıq. Və yaxud da ki, əks istiqamətdə. Yəni, gördüyünüz kimi, orta dəhliz təksə bir tranzit və koridor yox, həm də ki, əlavə dəyər yaradan bir dəhlizə çevirir. Və bu əlavə dəyər yaradandır. Əlbəttə, bu Azərbaycan iqtisadiyyatına əlavə qatqıdır, yeni iş yerləridir və cənab prezident artıq həm bu paneldə, həm əvvəlki çıxışlarında da elan etmişdi ki, biz bu dəhliz infrastrukturunun genişlənməsində, xüsusən də ki, Bakı Beynəlxalq Dəniz Ticarət Limanı və yaxud da ki, Bakı-Tiblisi-Qars dəmir yolu xəttinin, Zəngəzur xəttinin genişlənməsində həm də xarici partnyorlarımızla birgə işləməyə hazırıq. Yəni, bu Azərbaycana əlavə sərmayə axını da təşviq edəcək. Və yekunda isə, əlbəttə, bu Azərbaycanın çox mühüm strateji üstünlüyüdür. Yəni, bu iqtisadi gəlirlərdən, tranzit tariflərindən, iş yerlərindən, ümumi daxili məhsuldan əlavə olaraq, həm də Azərbaycanı çox ciddi bir siyasi strateji mövqelərə çıxardır ki, mən düşünürəm ki, bu bizim üçün çox vacibdir. Vüsal müəllim, Prezident İlham Əliyev öz çıxışında gömrük və dəhliz üçün vahid tarif siyasətindən də danışdı və bu istiqamətdə hansı işlər görülməlidir? Bilirsiniz, cənab prezident paneldə qeyd etdi ki, orta dəhlizin coğrafi, iqtisadi, siyasi təhlükəsizlik üstünlükləri kifayət deyil. Biz həm də orta dəhlizi institusional olaraq inkişaf etdirməliyik ki, daha cəlb edici olsun. Çünki bilirsiniz, biz nə qədər də desək ki, bu qısa bir yoldur, buna baxmayaraq bu iki dənə dənizdən keçir. Deməli, bu artıq multimodal, yəni müxtəlif formalı transport, logistika, nəqliyyat logistika vasitələrindən istifadə edərək həyata keçirilir. Deməli, biz institusional məsələləri həll etməliyik. İnstitusional məsələlər nədir? Yəni, birinci növbədə bu infrastrukturun bir-birinə uyğunlaşdırılması məsələləridir. Çünki, məsələn,
Azərbaycanın təkcə belə deyək ki, öz növbəsində Ələt limanının gücünü 15 milyondan 25 milyon tona çatdırması kifayət deyil. Çünki əgər Gürcüstanda Anaklia, Poti və Batumi limanlarının imkanları artırılmasa, yəni biz nə qədər imkanı artırırıq, heç nə dəyişməyəcək. Və yaxud da ki, Xəzərin o birisi tərəfində, Aktau'da, Kuruk'da və yaxud da ki, Türkmenbaşı'da imkanlar artırılmasa, ötürücülük imkanları, onda yəni, Bakı Dəniz Ticaret Limanının imkanlarının artırılmasının heç bir əhəmiyyəti olmayacaq. Yəni, birinci növbədə bax, bu infrastrukturun sinxronlaşması lazımdır. İkincisi, bilirsiniz, daha rahat olsun deyə biz burada bir pəncərə qaydasından istifadə etməliyik. Yəni, yükün Çindən başlayaraq Avropaya doğru və yaxud da ki, əks istiqamətli hərəkətində yalnız bir dəfə yoxlanılmalıdır və bir dəfə gömrük rüsumları ödənilməlidir. Bu, dəhlizi daha cəlb edicidir. Yəni, sahibkar, yük daşıyan rahat hərəkət eləyə bilsin daha orada. Rahat hərəkət eləyir. Əlavə, bürokratiyanı aradan götürür. Və mən düşünürəm ki, bu baxımdan xüsusən də ki, Azərbaycanın da dəstəklədiyi rəqəmsal İpək yolu belə deyək ki, təşəbbüsü çox yerinə düşür. Çünki biz rəqəmsal bu məsələləri bütün belə deyək ki, dəhliz boyunca rəqəmsallaşdırsaq, bütün prosedurları gömrüklər arasında anlaşma olsa, tanınma olsa, yüklərin qarşılıqlı tanınması həyata keçirilsə, vahid tarif tətbiq olunsa və cənab prezidentin də paneldə qeyd elədiyi kimi ümumiyyətlə orta dəhlizin idarəçiliyi ilə əlaqədar mərkəzləşdirilmiş bir institusional altyapı qurularsa, onda orta dəhliz daha da cəlb edici olacaqdır. Və mənə elə gəlir ki, bax, bu cür müzakirələr məhz onun üçündür ki, belə bir yaxınlaşma olsun, yəni dövlətlər arasında və deyim ki, artıq bunun əsası qoyulub, xüsusən də ki, Trans-Xəzər marşrutundan əlaqədar Qazaxıstan, Azərbaycan, Gürcüstan və Türkiyənin nazirləri səviyyəsində müəyyən bir məsləhətləşmə deməli, platforması yaradılıb, hal-hazırda müzakirələr gedir. Eyni zamanda bizim istər dəmir yol, istər də ki, dəniz limanlarımız, təkcə Azərbaycanın yox dediyim ölkələrində müzakirə platforması yaradıblar, o, yəni komersiya təsərrüfat nöqteyi nəzərdən. Eyni zamanda Azərbaycan bilirsiniz ki, Türk Dövlətlər Birliyinin çox fəal üzvü olaraq həm də Türk Dövlətlər Birliyi çərçivəsində bu prosesi sürətləndirir və bununla bağlı müvafiq razılaşmalar da əldə olunur və eyni zamanda Azərbaycan Çin və deməli Avropa İttifaqından olan tərəfdaşları ilə birlikdə bu prosesin daha da irəli aparılmasında maraqlıdır. Və mən düşünürəm ki, bax, bütün bu institusional məsələlər həll olunandan sonra biz necə ki deyirik ki, orta dəhliz artıq regional dəyər zənciridir. Elə təsəvvür edin ki, orta dəhliz sözü bir ölkədir. Yəni, onun biznes mühiti nə qədər cəlb edici olacaqsa, o qədər də daha çox yük daşınacaq. Daha çox yükünün daşınması isə bütün bu ölkələrə əlavə fayda gətirəcəkdir. Vüsal müəllim, orta dəhlizlə, quru yüklərlə yanaşı, karbohidrogen yükləri də daşınır və Prezident İlham Əliyev öz çıxışında bunu da xüsusə vurğuladı. Avropanın enerji təhlükəsizliyi baxımından bu nə dərəcədə önəmlidir? Bilirsiniz, əslində qalsa bu dəhlizi Ulu Öndər Heydər Əliyev hələ 90-cı illərdə, yəni Azərbaycan müstəqilliyinin ilk illərində və o çətin vaxtlarda bunun əsasını qoyanda onda elə birinci elə bu karbohidrogen resurslarından başlamışdı. Xatırlayırsınız da Bakı-Tiblisi-Ceyhan başda olmaq şərtində Azərbaycanın 7 yaxşı şaxələnmiş neft və qaz ixrac boru kəmərləri şəbəkəsi formalaşdırıldı. Və ondan sonra artıq nəqliyyat, logistika məsələləri meydana çıxdı. İndi isə artıq məsələ gəlib çatıb yaşıl enerji. Gördüyünüz kimi belə biz təkamülün şahidi oluruq bu orta dəhliz üzrə. Və mən düşünürəm ki, bugün Azərbaycanın Avropanın enerji təhlükəsində oynadığı rol keyfiyyətcə yeni mərhələyə qədəm qoyur. Çünki biz Avropa İttifaqı ilə imzaladığımız sazişə əsasən 2027-ci ilə qədər indiki 10 milyard kubmetrdən 20 milyard kubmetrə qədər təbii qaz ixracını Avropa İttifaqına artıracaq. Bu da orta dəhlizin yeri gəlmişkən bir hissəsidir. Əlbəttə bu əlavə infrastruktura sərmayə qoyuluşundan asılıdır və eyni zamanda Avropa İttifaqında interkonnektorların işləməsindən çoxca asılıdır. Məsələn, indiki halda Yunanistan və Bolqaristan interkonnektorunun olması
bizim Bulgaristan'a, Rumunya çıxış imkanlarımızı, Serbiya çıxış imkanlarımızı təmin etdi və Avropa da burada öz məsuliyyətini başa düşməlidir. Çünki əgər Avropa diversifikasiya etmək istəyirsə enerji resurslarını, onda Azərbaycanın lider olduğu orta dəhlizin, xüsusən də ki, bu karbohidrogen segmentinə öz diqqətini artırmalıdır. Amma bununla yanaşı, Avropanın enerji təhlükəsində bilirsiniz ki, artıq yaşıl paradigma bir reallıqdır. Və bu nöqtəyə nəzərdən Azərbaycan şaxələndirilmiş şəkildə yenə də Avropaya yaşıl enerji nöqtəyə nəzərdən öz dəstəyini verir. Çünki bizim hal-hazırda 157 megawatt, daha doğrusu gigawatt deməli, enerji, külək enerjisi ehtiyatımız Xəzər dənizində var. 27 gigawatt quru ərazisindədir, 10 gigawatt təxminən bizim işğaldan azad olunmuş ərazilərdədir. Üst-üstə 200 gigawattlıq bir enerji resursumuz var, alternativ enerji resursumuz. Əlbəttə, bu bizim özümüzün tələbimizdən dəfələrlə çoxdur. Və Azərbaycanın indiki imzaladığı sazişlər çərçivəsində biz yaxın gələcəkdə 22 gigawatt əlavə enerji, özəki yaşıl enerji istehsal edəcək, o cümlədən işğaldan azad olunmuş ərazilərdən. Azərbaycanın indiki gücü təxminən 6-7 gigawattdır və təsəvvür edin ki, biz indiki gücümüzdən də 3 dəfə çox belə deyək ki, yaşıl enerji istehsal edəcək və bunun üçün də biz Avropaya yenə də həmin yaşıl enerjinin ikrazında maraqlıyıq. Artıq Buxarestdə Cənab Prezidentin ötən il dekabr 17-sində imzaladığı Gürcüstan, deməli, Rumuniya, Macaristanla birlikə və Avropa Komissiyasının rəhbərliyi ilə birgə sənəddə də göstərilir ki, 1100 kilometrlik deməli, kabel çəkiləcək və bu Qaradənizin dibindən keçməklə Azərbaycanın yaşıl enerjisini çatdıracaq Avropaya. Digər istiqamət isə Cəbrayıl elektrik qovşağından Naxçıvanın və Türkiyənin üzərindən Avropaya çatdırılacaq deməli, yaşıl enerji xəttidir və yeri gəlmişdən onun da adını biz yaşıl enerji koridoru qoymuşuq, dəhlizi qoymuşuq. Və beləliklə gördüyünüz kimi Avropa İttifaqının xüsusən də ki, Rusiya-Ukrayna münaqişəsi fonunda öz enerji mənbələrini diversifikasiya etmək siyasəti nöqtəyi nəzərdən bu çox əhəmiyyətlidir. Və bircə faktı mən sizə deyim ki, Almanya, hansı ki Avropanın əsas iqtisadi driveridir, bir il bundan qabaq özünün enerji ilə təminatında təxminən 3-də 2 səviyyədə Rusiyadan asılı idisə, artıq rəsmi şəkildə elan olundu ki, bugün artıq Almanyanın Rusiyadan heç bir enerji asılılığı yoxdur. Deməli, alternativ mənbələr burada, özdə etibarlı mənbələr çox vacib rol oynayır. Və mən düşünürəm ki, orta dəhlizin yaşıl enerji koridoru, kapilyarı bu baxımdan çox əhəmiyyətlidir ki, Avropa özünün enerji təhlükəsizliyini diversifikasiya etsin və daha etibarlı etsin. Vüsal Məmin, Davos forumunda dünyanın qarşısında duran 3 əsas çağırışdan biri də dövlətlər arasında iqtisadi qarşıdurmanın azaldılmasıdır. Azərbaycan iştirak etdiyi bu cür inteqrasiya layihələrini bu kontekstdən necə dəyərləndirirsiniz? Bilirsiniz, Azərbaycan dünya iqtisadiyyatının bir hissəsidir və biz nə qədər çox inteqrasiya olsaq, bir o qədər də Azərbaycanın imkanları daha çox artır. Və yeri gəlmişkən, Türk dövlətləri təşkilatlarının arasında qlobal inteqrasiya, qloballaşma əmsalına görə Azərbaycan Türkiyədən sonra ikinci yeri tutur. Yəni, biz daha çox inteqrasiya olmuşuq, baxmayaraq ki, bizim belə deyək ki, açıq dənizlərə çıxışımız yoxdur. Yəni, bizim coğrafi şəraitimizi nəzərə alanda bu çox yaxşı bir nəticədir. Və bugünkü panel müzakirələrində də bu məsələlər təhlil olundu və Cənab Prezident də qeyd etdi ki, Azərbaycan orta dəhlizi inkişaf etdirmək üçün həm özünün şərqindəki, həm də ki, qərbindəki ölkələrlə çox yaxşı münasibətlərə malikdir və bu münasibətlərdən əlbəttə çox şey asıldı. Və bunun yanı sırada, bax, bu cür dəhlizlər, orta dəhliz, Azərbaycanın iştirak elədiyi digər təşəbbüslər, digər platformalar, mən düşünürəm ki, bu inteqrasiyanın daha da dərinləşməsinə özün tövbəsini verəcək və biz nə qədər çox inteqrasiya olsa, o qədər də imkanlarımız genişlənəcək. Çünki artıq dəqiq hesablamalar var ki, adi ticarətə nisbətən dəyər zəncirlərinə qoşulmaq daha çox fayda gətirir. Yəni, bu faydanın arasında ardasa bir 3 dəfə, 4 dəfə fərq eləyir. Yəni ki, sən dəyər zəncirlərinə qoşulsan. Bu tamamilə yeni bir yanaşmadır. Bu nə ixrac yönümlü inkişafdır, nə
idxalın əvəzi olunmasıdır. Bu, dəyər zəncirlərinə qoşulmadır və mən düşünürəm ki, Azərbaycanın indiki halda nəinki orta dəhlizdən, həm də ki, şimal-canub dəhlizindən inteqrasiya imkanları get-gedə artır və bu ancaq bizə əlavə fayda gətirir. Siz də qeyd elədiniz, Prezident Çin televiziyasına müsahibəsində Azərbaycan və Çin münasibətlərindən danışdı. Həmçinin bugünkü panel müzakirədə Azərbaycan və Avropa İttifaqı ilə bağlı münasibətlərdən danışdı. Şərq və Qərblə faktik olaraq münasibətlər çox yaxşıdır. Bu iki qütbün fonunda Azərbaycanın necə dəyərləndirirsiniz? Əvvəla mən sizə onu deyim ki, hər bir ölkə bunu bacarmır ki, bir-biri ilə rəqabət aparan iki qütbün arasında olsun və hər iki tərəfindən yaxşı münasibət saxlasın və hələ bu azmış kimi öz müstəqilliyini də qorusun. Bir Tucidides tələsi deyilən bir anlayış var. Bu, deməli, vaxtilə qədim Yunanistanda Sparta və Afinanın arasındakı mübarizədən götürülmüş bir paradigmadır. Sadə izahı bundan ibarət ki, qlobal səviyyədə həmişə bir aparıcı dövlət olur. Bir də ondan rəqabət aparan və aparıcılığa iddia edən dövlət. İndiki halda açıq şəkildə deyək ki, bunlardan biri Amerika Birləşmiş Ştatlarıdır, digər isə Çindir. Və Tucidides tələsi onu göstərir ki, ümumiyyətlə, dünya tarixində 16 dəfə belə bir hal olub, 12-si müharibə ilə nəticələnib. İndi Allah eləsin ki, müharibə olmasın, amma bütün hallarda Tayvanın məsələsi, bilirsiniz ki, xüsusən də ki, indiki halda Amerika Birləşmiş Ştatları və Çin arasında çox ciddi rəqabət yaradır. Çünki Tayvan özü çiplərin və yarım keçiricilərin əsas istehsalçıdır, hansı ki, texnologiyalar indi onu təsəvvür eləmək mümkün deyil. Və belə bir çox gərgin bir konfigurasiyada Azərbaycan həm Qərblə, indiki halda Davosda cənab prezident görüşlər keçirdir, çox yaxşı qarşılanır, müzakirələr olur, Avropanın enerji təhlükəsinin həll olunmasında aparıcı sözə sahibdir. Həm də ki, Şərqlə, Çinlə dediyimiz kimi çox yaxşı münasibətləri var. Və mən sizə deyim ki, bu məsələləri belə deyək ki, müstəqilliyi qoruyaraq həyata keçirmək çox çətindir. Çünki, deməli, debt trap diplomasi deyirlər, deməli, borc tələ diplomatiyası. Əslində qalsa, Qərbin indi Çini əsas tənqid elədiyi nüanslardan biri də ondan ibarətdir ki, Çin böyük ipək yolu və bu bir kəmər bir yol üzrə ölkələrə kreditlər verir, amma bu kreditlərin girovu adətən ya olur mədən sənayesi, ya olur, deməli, portlar, yəni dəniz limanları, ya da ki, başqa aktivlər. Və beləliklə, borc geri qaytarılmayanda həmin aktivlər ələ keçirilir və belə ölkənin təhlükəsizliyi ilə bağlı təhdidlər yaranır. Mən bunu, deməli, indi siyasi korrektlik olsun deyə ölkələr, dost ölkələrin adlarını çəkmək istəmirəm, istər Orta Asiyada olsun, istər Afrikada. Hətta Avropanın özündə belə Çinin Avropadakı mövqeyinin güclənməsi, hətta portlarda Avropanın Hamburg portundan tutmuş Venesiya portuna qədər Çin dövlət şirkətinin aktivlərinin artması Avropalılarda ciddi təhdid yaradır. Onlar deyirlər ki, bu bir kəmər bir yol, hegemoniya yolu deyil və bu bir tərəfli olmalı deyil, one way olmalı deyil, əks tərəfi də olmalıdır. Amma Azərbaycan neyinir? Azərbaycan, bax, belə bir konfigurasiyada öz infrastrukturunu təklif edir. Bax, bizim üstünlüyümüz nədir, bax, burada? Deməli, biz orta dəhlizin üzərində yerləşirik, amma bütün infrastrukturu biz özümüz yaratmışıq. Məsələn, paneldə indi Gürcistan da çıxış elədi. Gürcistan deyək ki, istər portlar, istər-istər ki, dəmir yollarında başqa ölkələrdən sərmayə cəlb eləyir. Məsələn, Bakı-Tiblisi qarşı indi biz tikmişik, dəstək vermişik. 1 milyon ton ötürücülük gücü var, 5 milyon tona çatacaq və başnazir, Gürcistanın başnazir dedi ki, Azərbaycan dəstəyinin olacaq. Və yaxud da ki, Çinin dəstəyi ilə başqa port layihələrini həyata keçirir. Azərbaycan neyinir? Azərbaycanda bütün bu layihələrdə həll edici söz dövlətə məxsusdur. Yəni, bu çox vacib bir məsələdir. Çox vacib məsələdir. Məsələn, Xəzərin sahilində biz Bakı Dəniz Ticarət Limanını qurmuşuq və eyni zamanda onun yanında Ələt Azad İqtisadi Zonası qurulub və bir də ki, deməli, gəmçilik zavodu, Bakı Gəmi Qayırma Zavodu tikilib. Və bax, bu üç bucaq birlikdə çox ciddi bir düyün yaradır, strateji aktiv yaradır. Bu, Azərbaycan dövlətinindir. Amma baxmayaraq ki, dövlət, bilirsiniz, əsas həll edici sözü,
elde ettikten sonra, esas infrastruktura malik olduktan sonra biz o şirketlere, Çin şirketi ya Amerika ya Avrupa dahli yoktu. Orada işlemeye davet edilik. Ve bu bizim müstəqilliyimiz için tehdit değil. Başkalarından farklı olarak. Bazı hallarda görürsünüz olur ki, esas strateji aktivler ya özelleşme şeklinde ya birbaşa xarici investisiya, portfel investisiya şeklinde büyük devletlere təqdim olur. Ve böylelikle onda çetinlik yarandı. Yani müstəqilliklə bağlı tehditler yarandı. Azerbaycan'ın yerleştiği situasiyanda nəzər alanda ben düşünürüm ki bu çok vacib bir belə deyək ki, bizim için üstünlüktür. Ve böyle panel müzakirelerinde de dediler, Sovet vaxtı böyle bir söz var idi ki, inan ama yoxla. İndi Davos'ta artık bu söz biraz değişib, inanma ama əməkdaşlıq et. Təxminən biz bak həmin belə deyək ki, müstəviyyə keçmişik. Biz inanmasaq da ama əməkdaşlıq eləyirik. Prezident İlham Əliyev panel müzakirəsində Ermənistan məsələsini də toxundu və bildirdi ki, Ermənistan forumda niyə yoxdur? Bu çıxışa sizin mövqeyinizi bilmək istəyirəm. Açığı cənab prezident panelin sonunda böyük bir siyasi ustalıqla Ermənistanın olmamasını, bu prosesdə olmamasını, bəzi hallarda isə Ermənistanın bu prosesə müxalif olmasını çox böyük ustalıqla təqdim etdi. Siz təsəvvür edin ki, biz indi danışırıq. Yəni, Çin burada, Cənub Şərqi Asiya ölkələri maraqlıdır, Avropa İttifaqı maraqlıdır, Birləşmiş Ştatlar Avropa İttifaqının tərəfdaşı kimi maraqlıdır ki, orta koridor, dəhliz inkişaf etsin, bu hətta tranzit olmasın, dəhliz olsun, dəhliz olmasın, belə deyək ki, regional əlavə dəyər zənciri olsun. Təsəvvür edin ki, Ermənistan bu prosesdə yoxdur. Və Ermənistan bu prosesdə, belə deyək ki, nəinki yoxdur, mani olur. Çünki biz deyirik ki, bu dəhlizin genişlənməsi, diversifikasiya olması üçün həm də Zəngəzur koridoruna ehtiyac var. Və yeri gəlmiş, yəni 24-cü ilin sonuna qədər biz Ağbəndə qədər, Horadizdən Ağbəndə qədər Zəngəzur koridorunun bütün komponentlərini hazır eləyəcək. Ermənistan buna mani olur. Və cənab prezident Ermənistanın regional sülhə və təhlükəsizliyə yaratdığı təhdidi çox böyük ustalıqla panelin sonunda dilə gətirməklə faktiki olaraq Ermənistanı belə deyək ki, bütün iç üzünü açmış oldu ki, Avropa, Çin, böyük ölkələr, böyük güc mərkəzləri orta dəhlizin inkişafında maraqlı olduğu halda Ermənistan onların hamısının marağına qarşı çıxış eləyir. Və beləliklə, əlbəttə, sizin təsəvvür eləyirsiniz, yəni ki, belə danışırıq, Paşinyan bu paneldə olsaydı, yəni mən şəxsən təsəvvür eləmirəm, Paşinyan o paneldə nə danışacaq idi, nə deyəcək idi, yəni bu iştirakı qalsın bir yana, deyəcək ki, yox, biz orta dəhlizin əleyhinəyik, yəni bu ola bilməz. Hətta o məsələ o şəkildə qoyuldu ki, aydın oldu ki, Gürcistanın təşəbbüsündən Azərbaycan, Gürcistan və Ermənistan liderlərinin Tbilisi'də bir görüşü və regional əməkdaşlıq formatı üçün bir yanaşması müzakirə olunacaq idi. Ermənistan buna da qarşı çıxır. Davos İqtisadi Forumunun bu ilki mövzusu parçalanmış dünyada əməkdaşlıqdır. Gürcistan təşəbbüs göstərir ki, fragmentation-də, yəni parçalanmayaq, gəlin regional olaraq yığışaq bir yerə. Amma Ermənistan buna imkan vermir. Yəni, əslinə qalsa, Davosun çıxardığı əsas nəticə ki, var ki, biz parçalanmadan əməkdaşlığa getməliyik. Ermənistan bunun tam əleyhinədir. Bu əməkdaşlıqdan, belə deyək ki, qaçır və belə deyək ki, qarşı durmaya meyillənir və Xan Johansenin, deməli, Avro komissarın da çıxışında dedi ki, bəs o Cənubi Qafqaz iki ölkədən ibarətdir, Azərbaycan və Gürcistan. Belə götürəndə elə həqiqətən dilənsizlədir, çünki bir siyasi baxımdır. Üçüncü ölkə özünü həmişə işləri, qurulan işləri dağıtmağa yönəlidir. Coğrafi baxımdan Cənubi Qafqazın bu coğrafiyanın bölgüsüdür, bizim bölgümüz deyil. Bəlkə də bu coğrafiyanın bölgüsündən çox coğrafiyanın lənətidir ki, Ermənistan gəlib Cənubi Qafqaza düşüb. Amma faktiki olaraq bunu Avro komissar özü də deyir ki, görün hansı səviyyədə Ermənistan özünü izolyasiya edib proseslərdən. Avro komissar deyir ki, Cənubi Qafqazın iki ölkəsi var, Gürcistan və Azərbaycan. Və cənab prezident onun səhvini belə deyək ki, yumşaq şəkildə düzəltdi ki, yox, əslində qalsa Cənubi Qafqaz üç ölkədən ibarətdir. Və biz istəyirik ki, əməkdaşlıq eləyək. Biz deyəndə ki, daha doğrusu Azərbaycan və Gürcistan, Ermənistan bunun əleyhinə çıxır. Və beləliklə, mən düşünürəm ki, cənab prezident ki, həmişə ki, deyir ki, Zəngəzur dəhlizi Ermənistan istəsə də, istəməsə də olacaq,
Bak Davos'taki bu müzakereler gösterdi ki, Cənab Prezident niye bunu deyir? Çünkü bütün dünya bunu istiyor. Bu təkcə Azərbaycanın marağı deyil. Bütün dünya bunu istiyor ki, burada bir koridor yaransın. Çünkü bu koridor, bilirsiniz, bir mesele de mən sizə deyim. Bu müzakerelerden evvel, ümumiyyətlə Davos müzakerelerden evvel, Davos'un özü, deməli, dünya risk hesabatını təqdim edir. Və iki cür risklər müəyyənləşir. İki illik risklər, yəni qısa müddətli və uzun müddətli risklər. Qısa müddətli risklərdə indi bu həyat şəraitinin bağlaşması riski əsas riskdir, amma uzun müddətli risklərdə deməli, ətraf mühitin qorunması, mitigasiya və adaptasiya, yumşaldılma və deməli, adaptasiya məsələləri öndədir. Siz təsəvvür edin ki, Ermənistan indiki halda, bax bu əsas riski var ki, bütün dünyanın iqlim dəyişiklikləri fonunda əsas riski var. Bu riskə belə deyək ki, töhfə verən ölkədir. Nəinki o riski azaldan. Ermənistanın dəstəklədiyi separatçıların Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərində, Qarabağ iqtisadi rayonunda qanunsuz mədən çıxarma ilə məşğul olması, ətraf mühitə ziyan vurması faktiki olaraq əsas riski gücləndirir. Paşinyan gəlib nə deyəcək, Davosda nə deyəcək? Deyəcək ki, biz düz eləyirik orada qanunsuz belə deyək ki, mədən çıxarma sənayesində məşğuluq. Yəni, təsəvvür edin ki, Ermənistan bütün bax, bu hərəkətlərindən özünü tam izolyasiya vəziyyətinə salıb. Və mən düşünürəm ki, Paşinyanın Davosa getməməyinin əsas səbəblərindən biri də budur ki, adam gedib nəsə deməlidir də. Yəni deyəcək sözü yoxdur. Deyəcək sözü yoxdur. Və əksinə, ora gedəndə onun təklənməsi və yaxud da ki, izolyasiyası daha açıq şəkildə görünəcəkdir. Və bu bir daha göstərir ki, Azərbaycanın bu regionda lider ölkə kimi sülhün, əminamanlığın, təhlükəsizliyin təmin olunması istiqamətində gördüyü işlər çox vacibdir. Həm regional əməkdaşlıq, həm də ki, qlobal əməkdaşlıq nöqteyi nəzərdə çox əhəmiyyətlidir. Və ən əsası da bu, qlobal səviyyədə artıq qəbul olunmuş qlobal əməkdaşlıq məsələləri, ətraf mühitlə bağlı məsələlər, enerji, yeri gəlmişən risk reportda əsas məsələlərdən biri enerji təhlükəsizliyi, ərzaq təhlükəsizliyi və digər bu inflyasiyanın özü bu kimi təhdidlərə qarşı mübarizədə çox vacibdir. Təşəkkür edirəm Vüsal müəllim, suallarımıza ətraflı cavab verdiyiniz üçün. Xatırladım ki, Real İnterviu'da qonağımız İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı idi. Hələlik.